Bir gün yolum düştü öz yurdumuza, gördüm mənə bax ey dədə damdaşı. Ot vurdu canıma görcəyin onu, soydura bilmədi məni göz yaşı. Çatdım uçuq dama yanaşdım orada, taxta ilə duvarla yalaşdım orada. Süründüm o anam gəzən yerlərdə, kəssəyə torpağa bələşdim orada. Tapdım anam ocaq qurduğu yeri. Tapdım anam ocaq qurduğu yeri, yaladım torpağın durduğu yeri. Uşaq kimi qucaqladım, qoppadım, atam mən o şillə vurduğu yeri. Gördüm toyuq yatıb mən yatan yerdə. Anam mənə düz o yer salan yerdə, o yağış günləri, damcı günləri, damcılar üstümə o daman yerdə. Gördüm təndir damı güman saxlayıb, büküb oraqsamı nişan saxlayıb. Elə bil qocaşıq köhnə məcidin, xırda taxtasında Quran saxlayıb. Gəldim oradan söğgüm dayanan yerə, bulaqda qızlarla ayrılan yerə. O görüş günləri, söğüş günləri, ürək bir-birinə bağlanan yerə. Gördüm itib ayrıcı tipdir yolaq. Nə bir iz qalıbdı, nə də bir ayaq. Gördüm istədiyim, söydüyüm qızım, şəkili gözündə kör olub bulaq. Çıxdım oradan, düşdüm örüş yoluna. Gözüm dəydi bir qanqalın koluna. Gördüm sarı köynə, körpə ətcəsin, götürüb yuvadan qoyub qoluna. Zaman usurdubdu evin eşigin, götürüb körpəsin, sütün beşigin. Oturub o qolu sınan tikanda bir uçuq yuvanın çəkək keşigin. Gördüm o da yurtdan ayrıla bilmək, o sadə sörçöpü bıraka bilmək. Əvvəlki yuvadan nələr görübsə, sonraki yuvanı day qura bilmək.